Beləliklə, testlərimizi araşdırmağa davam edirik. Əziz şagirdlər, marafon döyüşündən neçə il sonra İS döyüşü olub? Marafon döyüşü eramızdan əvvəl 490-cı ildə, İS döyüşü isə eramızdan əvvəl 333-cü ildə olmuşdu. Fərq 57 il edir. Yunan-İran döyüşlərini ardıcıl yazın. Şagirdlər bilməlidir ki, ilk döyüş eramızdan əvvəl 500-cü ildə olmuşdu. 500-cü ildə olan bu döyüş 1-ci Dara başçılıq etmişdi. O, Kiçik Asiyadakı Yunan şəhər dövlətlərinə hücum etmişdi. İkinci döyüş eramızdan əvvəl 490-cı ildə Marafon döyüşü olmuşdu. Üçüncü döyüş eramızdan əvvəl 480-ci ildə Fermopil və eyni ildə Salamin döyüşləri olmuşdu və eramızdan əvvəl 479-cu ildə Plateya döyüşü olmuşdu. 15-ci tapşırıq. Afinada islahatlar keçirən aristokrat və siyasətçinin adını yazın. Söhbət eramızdan əvvəl 594-cü ildə islahatlar keçirilən Solondan gedir.